Hər şey buradan, azadlıq meydanından başladı. Müstəqillik uğrunda ilk mitinglərdə, Dağlıq Qarabağın Ermənistana birləşdirilməsi cəhdlərinə etirazlar da. O vaxt topxanada ağac qırğını ilə barışa bilməyən azərbaycanlılar hələ bilmirdi ki, qarşıda üzləşəcəyi və bütün bunlarla demək olar ki, asanlıqla barışacağı hələ çox dəhşətlər olacaq. Söhbət bütöv şəhər və rayonların tamamilə itirilməsindən, həmvətənlərimizin soyuqqanlıqla qətlə yetirilməsindən, vətəndaşlarımızın işgəncələr və qəddarlıqlar nəticəsində öldürülməsindən, bütün bunlara yerli xalqın və beynəlxalq aləmin vərdişindən və biganəliyindən gedir. Bura Bakıdır. Bu isə gördüyünüz kimi şən, deyib gülən, firavan, qayğısız Bakı əhalisi. Bu da elə bu cəmaatın işğal olunmuş torpaqları, bu vətəndaşların sırasından qətlə yetirilmiş günahsız vətəndaşlar. Bu da uğrunda 18 mindən çox vətəndaşın həlak olduğu, 50 mindən artıq adamın yaralandığı, şikəst olduğu torpaqlar. 1988-ci ildən etibarən Azərbaycanın Dağlıq Qarabağ ərazisinin Ermənistana birləşdirilməsi istiqamətində planlar açıq-aşkar həyata keçirilməyə başladı. Ermənistan Ali Sovetinin Dağlıq Qarabağın Azərbaycanın tərkibindən çıxaraq Ermənistana birləşdirilməsi haqqındakı qərarından tutmuş, Türk-Türk-Ermənistan siyasətinin ardıcıl həyata keçirilməsi nəticəsində Azərbaycanlıların kütləvi şəkildə ölkədən qaçqın salınması da daxil olmaqla müxtəlif təxribat, diversiya, terror aqları da bu planlara aid idi. Azərbaycanlıların Ermənistandan qovulduğu həmin ildə 217 azərbaycanlı qətlə yetirildi, güllələndi, diri-diri yandırıldı, yüzlərlə azərbaycanlıya bu etnik təmizləmə prosesində işgəncə verildi. Детей моих раскидало кого куда. Не знаю, где они. Секретарь райкома Мурадян и начальник милиции сказали нам, чтоб через два часа нас здесь не было. Уходите лучше, сказали. А не уйдете, всех перебьем. И сказали еще, вот вам автобус, набивайте сюда быстрее. И на все эти дела даем вам два часа. А там вынуждены будем покончить с вами. Напуганных до смерти нас посадили в автобусы и в дорогу. Довезем вас, говорят, до Азербайджана и сдадим там вашу. Словом, сели мы в автобус. Возле села Хамзачиляр остановили машину, велели сойти и начали измываться. Автоматами, камнями, палками, чем попало. Кого убили, кого ранило, ад какой-то. Bu vəhşiliklərin ardınca Ermənilər 1988-ci ilin fevralından Qarabağda da dinc azərbaycanlıları qətlə yetirməyə başladılar. Beləliklə, azərbaycanlılara qarşı erməni terroru kütləvi hal aldı. 1991-ci il noyabrın 20-sində ermənilər Qarakənddə Azərbaycan vertolyotunu vurdular. Yüksək rütbəli dövlət adamları da daxil olmaqla sərnişinlərin qətlə yetirilməsi Dağlıq Qarabağda hərbi əməliyyatların yeni və əsaslı mərhələyə keçməsini zəruri etdi. Ermənilər işğal olunan Azərbaycan ərazilərində etnik təmizləmə və soyqırımı həyata keçirməklə yanaşı, həm də münaqişə zonasından yüzlərlə kilometr aralıqda yaşayan dinc əhaliyə divan tutur, terror təxribat aksiyalarına əl atır, sərnişin avtobusları, qatarlar və metro stansiyalarında partlayışlar törədir. Münaqişə başlandığı dövrdən Ermənistan xüsusi xidmət orqanları Azərbaycan ərazisində ümumilikdə 32 terror həyata keçirir, nəticədə yüzlərlə dinc və günahsız insan həlak olur, yaralanır. 1989-cu ildə Tiflis-Bakı, 1990-cı ildə Tiflis-Ağdam sərnişin avtobuslarında, 1991-ci ildə Dağıstanın Xasagürt stansiyasında Moskva-Bakı sərnişin qatarında, 1992-ci ildə Türkmenistan Bakı bərəsində 1993-cü ildə Bakı Dəmir Yolu Vağzalında sərnişin qatarında və
1994-cü ildə isə Bakı metrosunun 20 yanvar stansiyasında partlayış törədilir. Amma bu, yüzlərlə vətəndaşın ölümünə səbəb olan təxribatların tam siyahısı deyil, çox cüzi bir hissəsidir. İstintaq və məhkəmə təhqiqatları bu terror təxribat aksiyalarını Ermənistanın xüsusi xidmət orqanları, erməni təşkilatları və onlarla bağlı qurumların həyata keçirdiyini sübuta yetirir. Ermənistanda dövlət səviyyəsində dəstəklənən anti-Azərbaycan xarakterli terror və təxribatların həyata keçirilməsində əsasən üçüncü dövlətlərin vətəndaşları, asayda xalqların nümayəndələri və Qarabağ münaqişəsi dövründə əsir və girov düşən Azərbaycan vətəndaşlarına istifadə olunurdur. Ermənilərin Azərbaycan vətəndaşlarını kütləvi girov götürməsi münaqişənin əvvəlindən, 1988-ci ildən başlanır. Oğurlanmış və girov götürülmüş şəxslər münaqişənin başlanğıc dövründə adi vətəndaşlar səviyyəsində, yerli icra orqanları, hüquq müdafiəçiləri vasitəsilə aparılan danışıqlar nəticəsində azad edilir, dəyişdirilir və ya pulla alınırdı. Münaqişənin məhz bu dövründən 1993-cü ilə dək Azərbaycanlı əsir və girovların məsələsi ailə məişət problemi və alver səviyyəsində həll edilir. İnsanlarımız birbaşa tanındığım üçün hamısı deməli pənah gətirdilər ki, bəs evladımızın biri Qarabağda, biri Ağdərədə, biri orada, biri burada, orada-burada, yəni əsir düşüblər. Münaqişənin ilk dövründə əsir və girovların dəyişdirilməsi ilə məşğul olan Qazaxlı Aliq. Məcbur oldum, yəni döyüşdüyüm tərəfdən, yəni öz ərazimiz bölgəsi tərəfindən, Qazax zonasından başladı danışıqlara. Deyək ki, burada AOT var idi, hörmətli Göyəkolların partiyaları idi, onların nümayəndələri, bir də ki, onların döyüşçüləri var idi. Onlarla və bilavəsdə onlar tərəfindən dövlət nümayəndələri gəlirdi. Yəni, Təhlükəsizlik Komitəsi, polis işçiləri, Ray Sovet var idi o vaxt, onlar Ray Sovetləri, sədrləri, hətta onların aparat işçiləri də gəlirdilər. Yəni, onlarla danışıq apardım. Bu, öz tərəfimizdən də mən yalnız rayon rəhbərliyinlə, polislə, bir də icra nümayəndəsini həmişə aparmağa qadir olmuşam. Deməli, bir insanı biz təsdiq eləyənə qədər onlar mindür, deməli, siyahlar gətirərdilər, bu adamlar yoxdur. Hətta mən Qarabağ zonasında o Martuni, Mardakir tərəfdə yaşayanların da siyahlarını gətirdilər. Mən məcbur oldum, bunları da yoxlatırdım. Hətta 1905-ci ildə doğulmuş, 1950-ci ildə ölənlərin siyahısını da gətiriblər ki, bunlar sizə itki düşüblər. Yəni, bunları mən onlara subut elədim ki, sizin bu gətirdiyiniz siyahlar hamısı cəfəngiyyatdır. Yəni, sizin faktiki olaraq, yəni o qəbristanlıqlarını çəkdirmişəm, həmin adamları oradan gətirmişəm ki, bax, budur, sizin adamlar ölübdür, döyüşdə yox. Yəni, müharibədən çox-çox qabaqlar ölürlər. Yenə siyahlar verirlər ki, yəni o adamları vermir məşərtinə. Dağlıq Qarabağ münaqişəsi dövründə minlərlə Azərbaycan vətəndaşı ermənilərə əsir düşüb və girov götürülüb. İtkin düşən şəxslərin axtarılması, əsir və girovların vətənə qaytarılmasını uzlaşdırma məqsədi ilə yaradılan dövlət komissiyası təkcə 1993-cü ilin yanvarından bu günədək 1875 vətəndaşı əsir və girovluqda qeydə alıb. Bunlardan 1092-si artıq vətənə qaytarılıb, 783 nəfərin isə yeri dəqiq bilinsə də ermənilər onların əsir düşməsi faktını rədd etməkdədir. Vətənə qaytarılanlar və həlak olan vətəndaşlar istisna olmaqla dövlət komissiyası bugün 4959 nəfər axtarır. Amma bu, itkin düşənlərin tam siyahısı deyil. Daim dinamikada olan bu rəqəm əslində qeydə alınandan xeyli çoxdur. Axta qoşurdular qollarımızdan. Sürürdülər palçığın içində, sonra götürüb soyuq suyun içində çalxarıb, atırdılar kamera, itləri də buraxıblar üstünə. Əziyyət verən çəziyyətlər. Dözməyəndə məsələsi, əlbəttə dözürdü. Dözən də var idi, dözməyən də var idi. Əbdüləzim Məmmədov, erməni əsirliyində olmuş, keçmiş döyüşçü. Bizi setqa ilə yatırdılar, qoyurdular setqanı. Əl qolunu bağlayırlar, otağın içi, açırdılar setqanı, otağın içində. Setqanın üstünə qoyurlar, motordur, birləşdirirlər, toka verirlər. Özlərlə durub kənarda? Bəli, ləzzət alırdılar, gülürdülər. Oradan çıxartdılar, o topdan, ayağından astılar, məsəl üçün, 6-7 saat qaldım orada. İynələr vururdular, birdən 2 gün, 3 gün özünə gəlir. Nə iynə? Boynumun dalına vururdular. Yəni, vurduqları nə idi? Deyə bilməzdim.
Məsələn, mənim boynumun kürəyimdən qaldığım altından neft vurmuşlar, qış günüydü, o qədər dağıntı verməmişdi. Mənim qollarımı sındırmışdılar, ikisini də ayağımı sındırmışdılar, güllə keçən yerə ayağımı, məsələn, resorla sındırıb, güllə keçən yerə ağacı salmışlar, mənim Moskva Burdenkoda çıxartdılar ayağımın, ağac bu şey qaralma vermişdi ayağımdan. Tibbi yardım göstermediler, bir şey demediler. Hiç yaralı.